Azərbaycanın Rusiyadakı səfirliyi Neza Vismaya qəzetada Azərbaycan əleyhinə yayılan məqalə ilə bağlı məlumat yayıb. Açıqlamada bildirilib ki, qəzetin şərhçisi Vladimir Muhinin güya Suriyalı döyüşçülərin Azərbaycanda Ermənistana qarşı müharibəyə hazırlaşdığı barədə yalan fikirlərlə dolu məqaləsi siyasi cəhətdən səhv və qərəzlidir. Məqalənin hər hansı bir faktoloji əsasının olmadığı qeyd edilib. Bildirilib ki, Azərbaycanın Müdafiə və Xarici İşlər Nazirlikləri ölkəyə Suriyalı döyüşçülərin yerləşdirilməsi ilə bağlı məlumatı qətiyyətlə təqzib edən bəyanatlarla çıxış ediblər. Həmin bəyanatda məlum məqalənin böhtan və dezinformasiya xarakteri daşıdığı, Azərbaycana qarşı çirkin kampaniyanın təzahürü olduğu vurğulanıb.